Ermənistanı həyəcanlandıran Mir Şahinin Zəngəzur filmi. Onları bugünə gətirib çatdıran Paşinyan deyil. Onları bugünə gətirib çatdıran ermənilərin kin, küdurət saçan xislətidir. Bu artıq millət deyil, xəstəlikdir. Mir Şahin Ağayev, Mədəliyan Kam Haykakanından. Azadlığın ad günü Zəngəzur filmi Ermənistanda çaxnaşma yaradıb. Ադրբեջանի պատմության մի շատ մեծ մաս Զանգեզուրի հետ է կապված։ Հերբի ամելիատ։ Ermənistandakı real vəziyyətin bir ailənin timsalında göstərilməsi onlar üçün güzgüdür. Kamu prende jaleti dom. Bu güzgünü sındırmaq yox, ona yaxşı-yaxşı baxmaq lazımdır. Azadlığın ad günü Zəngəzur filmi bu axşam saat 19:20-də Real TV-də.